Heç bir vaxt əmək fəaliyyəti ilə məşğul olmayan şəxslər evdar qadınlara əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanununun 7-ci və 8-ci maddələri ilə müəyyən edilmiş yaş həddinə, yəni pensiya yaşına çatdıqda işləmədikləri üçün pensiya deyil, yalnız yaşa görə ömürlük müavinət verilir. Milli.az xəbər verir ki, bu sözləri Sosial Hüquq və Əmək Qanunvericiliyi üzrə ekspert Ruslan Hümbətov açıqlamasında bildirib. Ekspertin fikrincə sözgedən şəxslər yaşa görə müavinət, 18 yaşından yuxarı 50 olan şəxslərə 50-yə görə müavinət, ailə başçısını itirməyə görə müavinət, dövlət qulluqçularına ömürlük müavinət, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət, 1 yaşına da uşağı olan az təminatlı ailələrə müavinət, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qayımlarına, himayəçilərinə müavinət, 5-dən çox uşağı olan qadınlara müavinət, özəlləşdirilən və idarə etməyə verilən dövlət müəssisələrinin istehsalat qəzası və yaxud peşə xəstəliyi nəticəsində sağlamlığı pozulmuş işçisinə və ya bu səbəbdən həlak olmuş işçisinin ailə üzvlərinə və himayəsində olan digər şəxslərə aylıq müavinətlər, bu kimi hər hansı müavinətlərdən yararlanmışsa, yalnız yaşa görə müavinət alır və onun da hazırki məbləği 180 manatdır. Bu məbləği fərqli vaxtlarda fərqli məbləğ ola bilər. Məsələn, yaşa görə müavinətin məbləği 2019-cu ilin aprelin 1-dən etibarən 130 manat, 2022-ci ilin yanvarın 1-dən 180 manat təşkil edir. Yəni, məbləğin artması sosial müavinətlərin məbləğinin artılması haqqında Prezidentin fərmanı ilə tənzimlənir. Eyni zamanda 5 və daha çox uşaq dünyaya gətirən, onları 8 yaşına dək tərbiyə etmiş qadınların yaş həddi hər uşağa görə 1 il azaldılır. Sağlamlıq imkanları məhdud uşağını 8 yaşına dək tərbiyə etmiş anaların yaş həddi 5 il azaldılmaqla, ana vəfat etdiyinə və ya ana ilə nikaha xitam verildiyinə yaxud ana valideyni hüququndan məhrum edildiyinə görə 5 il azaldılır. Və daha çox uşağı nikah bağlamadan, tək başına və 8 yaşına dək böyüdən ataların, ha belə 5 və daha çox uşağı övladlığa götürüb, tək başına 8 yaşına dək böyüdən ataların, həmçinin 5 və daha çox uşağı 8 yaşına dək böyüdən qəyim kişilərin yaş həddi 5 il azaldılmaqla onlara müavinət verilir deyə Hümbətov qeyd edib.